Hücum münasibətilə səmimi dildən, qəlbdən bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri, siz əzizləri, bizi izləyən hər kəsi, xanımlı, kişili, hər bir kəsi, başlıca zamanə imamın hamımızın ruhu, cismi fəda olduğu, qurban olduğumuz ağamız İmam-ı Zəmanı təbrik edirik, Allahdan diləyək, Allah dünyada bu məzlum imamımızın, o tək, tənha qalan imamımızın dünyada qəbri şərifinin ziyarətini, övbada da onun şifaətin bu cəmə bizlərə nəsib etsin inşallah.